Hər kəs onu təhqir edirdi. İndi o gözəlin müsabiqəsindədir. Malayziyada yaşayan Evita Del Mundo adlı bir qız gələn il ölkəsində keçiriləcək gözəllik yarışmasına qatılacaq. Daha öncə xallarını əməliyyat ilə götürmək istəyən Evita, 16 yaşında olanda qatıldığı düşərgə sayəsində bu qərarından vaz keçib. Bu haqda xatirələrini bölüşən Evita, o düşərgədən sonra özümü sevməyim və insanlarla münasibət qurmağım haqqında bir daha düşündüm. Düşərgədə xallarımı götürtmək üçün məsləhətləşdiyim həkimlər bu əməliyyatın sağlamlığım üçün təhlükəli olduğunu dedilər. Bu riski gözə almadım və bundan sonra xallarımı sevməyə qərar verdim, deyib. Uşaq yaşlarından xallarına görə onu lağa qoyan yoldaşları üzündən daimi kompleks keçirən Evita artıq bunu özünə problem etmədiyini qeyd edib. Hər insanın yaradıldığı kimi gözəl olduğunu, ona verilən özəlliklərlə başqalarından fərqləndiyini deyən Evita, bu hərəkəti ilə sosial şəbəkələrdə xeyli insanın rəğbətini qazanır.